Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi ötən gün günün ikinci yarısından başlayaraq Xaçmaz rayonu Müzəffəroba kəndi ərazisində meşəlik sahədə yangın qeydə alınmışdı və dərhal əraziyə yangın söndürənlər və digər qurumların əməkdaşları cəlb olundu və bugün səhər saatlarında yanmış ərazi demək olar ki, yangın məhdudlaşdırılıb və digər ərazilərə keçməsinin, əhatə dairəsində daha da genişlənməsinin qarşısı alınıb və durduğumuz bu ərazi isə yangına ən çox məruz qalan hissə hesab olunur. Gördüyünüz kimi ərazidə kol-köz, xırda gövdəli ağaclar yanıb, məhv olub. Bundan başqa bu kimi yüzlərlə, minlərlə iri gövdəli ağaclar da burada zərər görüb, yangına məruz qalıb. Hələ ki, aidiyyəti qurumlar tərəfindən yangının əhatə dairəsi müəyyən olunur və yangının səbəbləri araşdırılır. Həmçinin ziyan meşə təsərrüfatının, yəni torpaq örtüyünə də ciddi ziyan verib. Və bu kimi yerlər, belə deyək, 100 illərlə vaxt lazımdır ki, belə hal, yəni bərpa olunsun. Hələlik ərazidə yangın söndürənlər tərəfindən nəzarət tədbirləri davam etdirilir və yangının, demək olar ki, soyutma işləri aparılır. Bizdən hələlik bu qədər. Buyurun, söz yenidən sizdədir.